Əhmədov Rasim Qiryatoğlu 1944-cü ildə Bucaq kəndində anadan olmuş, Muxas kəndində 10 illik təhsilini almışdır. 1966-1968-ci illərdə Bakı Maliyyə Kredit Texnikumunda oxuyub, 1968-ci ilin oktyabr ayına dək Qax rayonunda Əmanət Kassasında işləyib. 1970-1974-cü illərdə Bucaq kəndində yerləşən Toxumçuluq Sobxozunda müxtəlif işlərdə işləyib. 1974-1978-ci illərdə İqtisad Universitetində təhsilini alıb. 1978-ci ildə təyinatla Oğuz rayon statistika idarəsinə rəis müavini vəzifəsində işə başlayıb. 1982-ci ilin oktyabr ayına dək burada çalışıb. 1982-1991-ci ilə dək rayon partiya komitəsində təlimatçı, partiya nəzarət komissiyasının sədri vəzifəsində işləyib. 1998-ci ildən hal-hazıra dək Oğuz Telekommunikasiya qovşağında mühasib işləyir. İlk dəfə olaraq rayonlarda rayon icra hakimiyyətləri yaradıldı. Və mən də rayon icra hakimiyyəti başçısının müavini, sosial iqtisad şöbəsinin müdiri vəzifəsində işlədim. 92-ci ildə xas cəbhəsi hakimiyyətə gələndə bizi vəzifələrimizdən bütün rayon icra hakimiyyətlərini vəzifədən uzaqlaşdırdılar, götürdülər, hakimiyyətə ələ aldılar və ondan sonra 5 il mən Kapital Bankın, o vaxt Aqrar Bank deyirdilər. Orada iqtisadçı vəzifəsində işləmişəm. 1998-ci ildən hal-hazıra dək rayon telekommunikasiya qovşağında başı mühasib vəzifəsində işləyirəm. Bu kənd mənim üçün doğma kənddir. Bu kənddə yaşamaq mənim üçün xoşdur. Bu işlədiyi müddətdə, haradasa 30 ildən yuxarıda mən rayonda işləyirəm, hər gün səhər işə gedirəm rayonda, işdən gəlirəm. Bəzən yoldaşlar deyirlər ki, sən niyə rayonda dayanıb orada bir kirədəmi, bir başqa edəmi? Deyirəm, o kəndin havasına, suyuna, insanlarına o qədər uyğunlaşmışam ki, mən da o rayonda yaşaya bilmirəm. Bu kəndimiz, bizim kəndimiz, mən deyərdim ki, qədim kənddir. Niyə? Çünki bu kəndin yuxarı dağının başında bir göl var. Ona müxtəlif adlar deyirlər. Hesab edin ki, o göl bir il quruyur, bir il təzəldən o göldə soməyə gəlir. O kənd dağların başından çıxanlar onu yaxşı bilir. Bu kəndin yaxşı xüsusiyyətlərindən biri odur ki, yol kənarındadır. Şəxsiyyətlər rubrikasının bugünkü qonağı Şəkimizin gözəl ziyalısı, hal-hazırda Respublika Arxivlər İdarəsinin Şəki filialında çalışan Məmmədov Ramiz Cabbaroğludur. Məmmədov Ramiz Cabbaroğlu 1947-ci il sentyabrın 12-sində Şəki rayonunun Qoxmuq kəndində anadan olub. İbtidai təhsilini Qoxmuq kəndində, orta məktəbi isə Şəki şəhər 3 saylı orta məktəbdə başa vurub. 1964-cü ildə orta məktəbi bitirdikdən sonra Bakı şəhərinə getmiş və 1966-cı ildə Azərbaycan Dövlət İncəsənət İnstitutunun, indiki İncəsənət Universitetinin Mədəni Maarif Fakültəsinə daxil olaraq 1971-ci ildə həmin ali məktəbi bitirib. 1973-cü ildən 1977-ci ilə qədər Şəki Şəhər Mədəniyyət Şöbəsində metodist inspektor vəzifəsində, 1977-ci ilin iyun ayında 1979-cu ilin sentyabr ayına dək seçildiyi Respublika Kitabsevərlər Cəmiyyəti Şəki Şəhər Şöbəsinin məsul katibi, 1979-cu il sentyabr ayının 12-sindən 1984-cü ilin avqust ayına dək Şəki Şəhər Partiya Komitəsinin təbliğat və təşviqat şöbəsində təlimatçı vəzifəsində işləyib. 1984-cü ilin avqust ayının sonunda Şəki rayon mədəniyyət şöbəsinə müdür təyin edilib. 1992-ci ilin yanvar ayında şəhər və rayon mədəniyyət şöbələri birləşdiyindən cari ilin yanvar ayından iyun ayının 14-ünə dək
Şəki Şəhər İcra Hakimiyyəti Başçısı Aparatının Əraziyə Hakimiyyəti və İdarəetmə Orqanları ilə iş aparan şöbəsinin baş məsləhətçisi vəzifəsində çalışıb. 93-cü ildə Şəki Şəhər İcra Hakimiyyətində Ərazi İdarəetmə Orqanları şöbəsində baş məsləhətçi işləmişəm. İyun ayına qədər 92-ci ilə. Xalq cəbhəsi rəhbərliyə gəldikdən sonra orada işləməyə həm özümə lüzum bilməmişəm və həm də vəzifədən də uzaqlaşdırılmışam. Respublika Dövlət Arxiv Şəki filialında sıravi arxiv işçisi vəzifəsini gəlmişəm. Əlbəttə bu müddətdə arxivdə çox müəyyən şeylər öyrənmişəm. Arxiv işi çox çətin məsuliyyətdir və şərəfli bir işdir. Təbiət ilhama çağırır məni. Bəli, bugün yenə Şəkinin təbiətindən danışacağıq. İlin bütün fəsillərində gözəl olan Şəkimizin təbiətindən. Həqiqətən də vaxtaşırı Şəkinin təbiətindən süjetlər hazırlayırıq. İnsanı çox valeh edir. Gəzdikcə, gördükcə, elə yuxarı başın kök yolundan Almalıya tərəf, Lağıslar yurdu tərəfə. Oradan Xan yaylağının görüntüsü, bunlar hamısı Şəkimizin təbiət abidələridir. Bax, elə son dövrlər Şəkinin Qoxmuq dağlarındakı Qızlar Arxından, Ağ Qayadan, bütün Qoçumırıq silsiləsindən, Aslan düzündən, Damarçından söhbət açdıq. Şəki əhalisi, ümumiyyətlə dağda yaşayanlar həmişə təbiətlə iltimasda olublar. Sanki onlara yazmaq üçün, yaratmaq üçün, mübarizə aparmaq üçün, ən əsası yaşamaq üçün bu doğma təbiət, bu gözəl mənzərələr stimul verib. Bugün yazmağa, yaratmağa, mübarizə aparmağa, yaşamağa stimul verən iki təbiət abidəsindən söhbət açmaq istəyirik. Biri Laçın qayası, biri də sirli, sehirli, soraqlı dam bulağıdır. Saysız hesabsız təbiət abidələrindən biri də Şəkimizin Qoxmuq dağlarının ətəyində axar-baxarlı gözəl bir yerdə yerləşən Laçın qayasıdır. Elə ta qədimlərdən el arasında bu qaya Laçın qayası kimi tanınıb. Azərbaycanda iki yerdə Laçın qayası var. Biri Qaxın İlisu kəndində, biri də Şəkinin Qoxmuq kəndində. Bəs nəyə görə görəsən? Bu qayaya Laçın qalası adı verdilər. Ona görə Laçın qaya adlandı ki, həmişə bu qayanın üstündə sanki qayaya vurğun, zirviyə vurğun Laçınlar pərvaz edərdi, Laçınlar uçuşardı. Elə o vaxtdan da qayanın adı Laçın qayası qalıb. Ancaq burada daha bir maraqlı təbiət abidəsi var ki, bu da Soyuq Bulaq və kənd sakinlərinin Dam Bulağı adlandırdığı suyu dərman olan gözəl, şirin, sulu bir bulaq var ki, bu da hər il onun sirli, sehirli mənası odur ki, bu dam bulağı hər il göy gurulayanda yazbaşı süb tezdən qaynayarmış, çağlayarmış. Sanki Koroğlu dastanlarındakı sirli, sehirli bir bulaq kimi. Elə bu Laçın qayasının gördüyünüz bu ətəyi ilə o bulaqların qaynadığı çağlayan sular qədim Qızlar Arxı ilə Qoxmuq kəndini su ilə özü də necə gözəl, içməli,
şirin sular ilə Qoxmuq kəndinin sakinlərini içməli su ilə təmin edərmiş. Üzeyirov Əziz Zəkəriyyə oğlu 1939-cu ildə Oğuz rayonunun Bayan kəndində anadan olmuşdur. Uşaqlığı müharibəyə düşmüş, elə atası da müharibədən qayıtmamışdır. Gəncə Dövlət Pedagoji İnstitutunu bitirmiş, 42 ildən artıq riyaziyyatı tədris edib. Sonradan təqaüddə olsa da yenidən dəvət ediblər. Bir 6 ildə müəllimlik peşəsi ilə məşğul olub, 1912-ci ildən işləmir. Hər bir insanın arzusu olduğu kimi mənim də arzum müəllim olmaq. Çünki mən müəllim, məni yetişdirən, yəni bu hamını daha doğrusu yetişdirən müəllimdir. Müəllim əməyinə xüsusi hörmət bəslədiyim üçün gəldim, mən getdim Azərbaycan Dövlət Pedagoji İnstitutu Gəncə şəhərində. Daxil oldum və riyaziyyat fakültəsini bitirdim. Bitirəndən sonra 1962-ci ildə deməli, müəllimliyə başladım. Bayan kəndində müəllimliyə başladım. Bu minvalla mən deməli, 42 il müəllim işləmişəm. Bu devirdə 9 il direktor müavini vəzifəsində işləmişəm. 83-dən deməli, haradasa 91-ci ilə qədər. Sonra 99-da təqaüdə çıxıb və hal-hazırda evdə yaşayıram. Cəmiyyətimizə layiq insan, ideyalarımıza layiq vətəndaş yetirmək vəzifəsini qarşısına məqsəd qoyan müəllim hər şeydən əvvəl özü sənətinin məsuliyyətini bütün ciddiyyəti ilə dərk edən bir vətəndaşdır. Belə müəllimlərlə biz öyünürük, fəxr edirik. Mənim bir şey yadımdadır ki, mərhum direktorumuz valideyn iclası çağıranda 53-cü ildə mən 7-ci sinifdə oxuyurdum. Valideynlərə müraciətlə dedi ki, bəs bu kənddə 60 öydən 61 uşaq gəlir, 7-lik məktəb idi. Müharibədən məltizici qayıtmış bir kənddir. Və 75-ci ildə biz o təzə məktəbə köçəndə, hazır ki orta məktəbə, köçəndə bizim şagirdlərin sayı oldu 496 şagird. Sadəcə 500-ə yaxındır. Paralel siniflər idi. İndi bir qədər azalıbdır. Rayonunun tarixi məkanlarından biri olan Bayan kəndindəyik. Bayan sözü həqiqətən də bizə çox doğma, əzizdir. Ona görə ki, 24 Oğuz boylarının birinin adı qədim şan şöhrətli türk tayfalarından biri olan Bayandurlu tayfasıdır ki, Bayan kəndi həmin o tayfanın adını yaşadı. Sözün birinci hissəsi bay, bəy, ikinci hissəsi isə an şəkilçisidir. Necə ki, Muğan, Şirvan, İran. Bax, bu sözləri necə ki, an şəkilçisi ilə işlədirik. Bax, bayan da varlı, dövlətli, zəngin insanların vətəni deməkdir. Bay sözü bugün də kənd təsərrüfatı sahəsində malqaraya aid. Hansı ilki malqara güclüdür, dövlətlidir, döl çoxdur, onda deyərlər ki, bu il malqara baydır, qoyunlar baydır. Yəni, bu qədim söz, var dövlət sözü bugün də Azərbaycanın kəndlərində, ucqar yurt yerlərində işlənməkdədir. Elə Oğuzun da
qədim türk tayfası adlarını, qədim Azərbaycan adlarını, qədim Azərbaycan sözlərini yaşadan çoxlu sözləri var. Avestada ilk yazılı ədəbiyyatımızda adı çəkilən, bax gördüyünüz həmin bu kənd Bayan kəndidir. Siz Bayan kəndinə hoş gəlmişsiniz. Çox təşəkkür edirik kanal rəhbərliyinə ki, siz bugün Bayan kəndindəsiniz. Bizim Bayan kəndi qədimi kəndlərdəndir. Kəndimizin 2000-ə yaxın əhalisi var. 500-ə yaxın kənddə ev var. Kənddə əsas kənd cəmaatının məşğuliyyəti fındıqçılıqdır, tərəvəçiliklə məşğul olur. Tədqiqatçıların əksəriyyəti bu fikirdədir ki, Bayan toponimi Qaraqalpaq, Uyğur və Qırğız xalqlarının tərkibindəki Bayan adlanan türk qəbiləsinin adı ilə bağlıdır. Monqolistanda Bayan Tümen, Bayan Ulqey, Bayan Xara, Bayan Xanqor, Cənubi Azərbaycanda Bayan, Bayandaş, Buryat, Bayangöl coğrafi adlar qeyd alınmışdır. Abşeron rayonunda Müşviqabad yaxınlığında Bayandaş dağı, Laçın rayonunda dağ adı. Oradan köçüb gəlmiş Tərtərdə Bayandır toponimi, Türkiyədə Bayandır yaşayış məntəqələri vardır. Oğuz rayonunda Alazan Həftaran vadisində Əlican çayının sağ qolu olan Xalxal çayın sahilində 1917-ci ildə Bayan variantında qeydə alınmışdır. Bayan zənginlərin, bol nemətlilərin kəndi, abad yer, tanrı yurdu, işıqlı diyar anlamlarını daşıyan çox ulu, qədim Azərbaycan sözüdür. May qələbə günü. Həmin günü bir tarix yazıldı. Şanlı, şərəfli bir tarix. Düzdür, biz nəsil həmin anları görməsək də, amma həmin anların canlı şahidi olmuş, qələbə sevincini, müharibəni görmüş Bəlyar Məmmədovgildəyik. İlk olaraq sizi salamlayırıq və istəyirəm ki, bax həmin anlardan, qələbə sevincinə, müharibədə olan belə deyək, hadisələrdən ümumiyyətlə sizin xatirələrinizdən xəbər almaq istəyirik. Alman faşizmi üzərində qələbə bütün Azərbaycan xalqını sevindirir. Və onu hər il qeyd edirik. Əlbəttə, bu qələbənin keçirilməsi, qələbənin başa çatması asan da olmayıb. Milyonların qanı hesabına qələbə qazanılır. Biz 211-ci Suvorov ordenli, Qırmızı Bayraq ordenli, Çernikov adına atıcı diviziyanın tərkibində Moskva ətrafında vuruşmalı olduq. Bizim ordu ora gəldikdə artıq faşist böyük qüvvələrlə, böyük texnika ilə hücuma hazırlaşırdı. Hansı ki, bu hücum 42-ci il avqust ayında başladı. O zaman Kursk uğrunda döyüşlər gedirdi. Düşmənin məqsədi o idi ki, deməli, Moskviyaya girə bilmədiyi üçün, qış dövrü olduğu üçün, onlar yaz döyüşündə Moskvanı almaq fikrinə düşdülər. Ağır texnika ilə, seçmə ordu ilə avqustun 5-də hücuma keçdilər. Ancaq biz hazır idik hücumun qarşısını almağa. Mən o zaman agnomyot adlanan silahlı idim. Həm də PTR adlanan silah var idi. Protiv tank oyarıcı. Tanklarla hücuma keçən düşmən əlbəttə tankları bizim ön cəbhədə səngərlərin 10 metrliyində belə onları məhv elədik. Əlbəttə, böyük itkilər verdik, ancaq əks hücuma keçərək düşməni geri oturduq.
Bir də bizim üçün, nə ki bizim üçün, bizi izləyən tamaşaçılar üçün çox maraqlıdır ki, bax, qələbə sevinci necə yaşadınız? Həmin anı necə xatırlayırsınız? Ümumiyyətlə, həmin qələbə sevinci sizə kim çatdırdı? Bax, istəyirəm bu haqda xatirənizi bizimlə bölüşəsiniz. Mən onda Çestovaca Praha şəhərində hospitaldə idim. Yaralı idim. Amma sağalmışdım. Artıq hissiyə getməli idim. O orada mən eşitdim. Biz orada daxil olduq. Komendantski zvod deyirlər. Komendantski zvod deməli nəzarət eləyirdik şəhərdə, gəzirdik. Orada mən eşitdim. Və bizim nəşəlnik vardı. Polkovnik Şeynin. Yevreydi. O bizə xəbər verdi ki, artıq düşmən təslim oldu. Bayraq asıldı. Və biz bunu çox təntərahla qarşıladıq. O günlər yaddan çıxmır. Həmişə yadımdadır. Mən onu deyim ki, ümumi liderimiz, milli liderimiz Heydər Əliyev həmişə veteranlara qayğı göstərib. Onun tövsiyələrini İndi də bizim dövlətimiz, prezidentimiz uğurla yerinə yetirir, biz dövlətə minnətdarıq. Çünki bizə həmişə hörmət eləyir, bizi diqqət mərkəzində saxlayır və biz razıyıq həmişə dövlətimizin, prezidentimizin daxili, xarici siyasəti ilə yanındayıq, bunu müdafiə eləyirik. Çox sağ olun. Çox sağ olun. Sağ olun.